Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xalq artisti Könül Xasiyeva telaparıcı Zahur Kemalı polisə verib. Biqaz Bakupost Aza istinadən xəbər verir ki, buna səbəb Zahur Kemal'ın Arbi TV'də yayımlanan həmin Zahur verilişində işlətdiyi ifadələr olub. Aparıcı efirdə bildirib ki, Könül Xasiyeva vaxtilə Bakıda tək qalmaq üçün anasını öz yanına evinə gətirib. Bu isə valideynlərinin ayrılmasına səbəb olub. Efirdən bir ildən çox vaxt keçəndən sonra Könül Xasiyeva həmin ifadələri əsas götürərək Zahur Kemalı polisə şikayət edib. Bakı Şəhər Baş Polis İdarəsinə etdiyi şikayət əsasında araşdırma başlayıb və Zahur Kemal idarəyə dəvət olunaraq dindirilib. Aparıcı vurğulayıb ki, həmin fikirləri Bakı Post Az'da yayımlanan müsahibəsi əsasında deyib. Həmçinin müsahibənin müəllifi jurnalist Günel Musa da baş verənlərdən sonra bugün Bakı Şəhər Baş Polis İdarəsinə dəvət olunub. Qeyd edək ki, müsahibədə Könül Xasiyeva bugün valideynlərinizin hər ikisi dünyasını dəyişib. İndi onlardan ən çox hansı üçün darxırsınız sualını belə cavablandırıb. Həmişə anamı atamdan qoruduğum üçün mənə elə gəlirdi, anamı atamdan çox istəyirəm. Ancaq atam dünyasını dəyişəndən sonra başa düşdüm ki, mən ən çox atam üçün darxıram. Yadıma gəlir, Bakıda ev eşik edəndən sonra anamı atamın əlindən alıb yanıma gətirdim.